Mənim oğlum gecə saat 12-11 radələrində Kəlbəcərdə Nərmanlı kəndində posta vurulub. Deyirlər özünə qəsd. Uşağın gözü çıxıb, ağzı cırılıb, çənəsi qırılıb. Deyirlər ki, özünə qəsd. Özünə qəsd olan uşaq özünə işgəncə verir, ağzını cırır, gözünü çıxardı sonra ölür. Övladım gecə saat 11-12 radələrində Kəlbəcər rayonunun Nərmanlı kəndində posta vurulub. Ağzı cırılıb, çənəsi qırılıb. Amma deyirlər ki, özünə qəsd edib. Bu iddiaları Bakıda əsgər ölümünə etiraz edən Sabirabad rayon sakini Aydəniz Əsgərovun atası səsləndirib. Vətəndaş Prezident Administrasiyasının Hərbi Məsələlər Şöbəsinin müdürü Məhərrəm Əliyevə və digər müvafiq dövlət qurumlarına müraciət etsə də nəticəsinin olmadığını bildirib. O, evladına şəhidlik statusunun verilməsini tələb edib. Aydəniz Əsgərli, mən özüm də 1-ci Qarabağ veteranıyam. Mən Aydəniz Əsgərliyin atasıyam, Sabirabad rayonunun Polatova kəndindən. Mənim oğlum gecə saat 12-11 radələrində Kəlbəcərdə Nərmanlı kəndində posta vurulub, deyirlər özünə qəsd. Uşağın gözü çıxıb, ağzı cırılıb, çənəsi qırılıb, deyirlər ki, özünə qəsd. Özünə qəsd olan uşaq özünə işgəncə verir, ağzını cırır, gözünü çıxardı sonra ölür. 4 dəfə olmuşam prezident administrasiyasında, heç bir mənası yoxdur. Məhərrəm Əliyevlə 2 dəfə görüşmüşəm, yenə bir mənası yoxdur. Məhərrəm Əliyev məktublarımızı aldı, yolladı baş prokurorluğa, baş prokurorluğu da yollayıb hərbi şeyə, prokurorluğa. Hərbi prokurorluğu da yazdırmaq ki, özünə qəsd. Bütün ardım, ondan başqa heç nə. Yer sizə şəhidlik statusu verilməkdən sadəcə hərbi səfərbərliyə və qeyri təşkilatlara müraciət edirsiniz. Bütün ardım, ondan başqa heç nə. Hər yerə müraciət eləmişəm, hər yerdə demişəm. Özüm də yaralıyam. İki dənə güllə dəymə, Qarabağ veteranıyam. Sənətim yadımda var. Ancaq bizə baxan yoxdur.